Milli Məclisi niyə görə bu qanun layihəsini hazırlayan Azərbaycana qoyulur? Bax, Milli Məclis 44 günlük mübarizədə cənab prezidentlə bir oldu, hamı alqışladı. Şuşa bəyannaməsini təsdiq elədik, hamı alqışladı, çox məmnun olduq. Kadr dəyişikliyi olur, ümidlər yaranır bizdən. Sahibə xanımın rəhbərliyi ilə parlament diplomatiyası işləyir və dəstliklər düşəcək, bu bizə çox məmnunluğu yaradır. Bəs bu qədər zəhmətimizin ağzına götürüb, fakt qarşısına qoyursunuz, göndərirsiniz administrasiya oradan bura. Və bütün çəkilən əziyyətlər, dövlətin bütün əziyyətləri sıfırlanır. Qiymət artımı ilə, bahalıqla, faizlərin artımı ilə, balam 304% bu eləyirsən, onsuz da dağ yerlərində vallahi qaz yandıran yoxdur. Hamısı ağac həyətində bizim, misal üçün, mənim seçici dairəmdə çox həyətin ağaclarını kəsib yandırır. Gedində biraz, yox, sən 400 manat artıq cərimə edəcəm, 70 manat azdır. Onun nəyi var ki, sən onu 400 manat, 300 manat cərimə edirsən? Gel ki, lan müdaxilə elədi sayğaca. Niyə bizi pis vəziyyətdə qoyursunuz? Sabah mən o, bu adamlar, özə qaz dəşlərinin çoxu bəs qaza cavabdeh insanlardır. O gün sosial şəbəkələrdə baxıram, heç çox inanmazdım ki, doğrudan da qaz xətlərinə hava vurulur. Göstərdə nətər kompresorla hava vurulur, özə düz deyilir, biz tapışırıq edib, neyib. Deməli, düz deyirlər, bizdə artıq havanı da satırlar. Qarışdırıb qaza hava satırlar bizə. Və ona görə mənə cərimə tətbiq edəcək mənə xalqıma. Mən soruşuram, deyirlər kimsə pis kişi olmalıdır. Qoyub yox, qoy mənim olum da. Niyə görə qarşı hökumət parlamenti də pis vəziyyətdə qoyursunuz? Niyə bu layihəni irəli sürürsünüz? Deməli, özün xərcin gəlir ödəmir deyini, daha çox cərimə, daha çox cərimə. Cərimə açsın, neynəsin? Bunun hesabına qida agentliyi mənə yaxınlı məlum oldu. Yasamalda bir göyərti satanı 1400 manat deyir cərimə. Göyərti satan sənin 1400 manat cərimə önə vaxt qaytaracaq. Bu insafla olmaq lazımdır axı. Gedir hamısı o qida agentlikləri, sahibkarlar başına onu gətirirlər. 4000 cərimə filan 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 yığılır. Ümumiyyətlə mən istərdim ki, cənab prezidentdən arzum oldu ki, necə ki bizim kreditlərlə bağlı, manatın devalvasiyası ilə bağlı bir məsələdə gözəl bir addım attı, 10 min dollardan aşağı müəyyən qədər kompensasiya əvvəlki kursdan götürdü. Fevral ayının birinə kimi bütün sahələr üzrə olan cərimələr silinsin. Lazım deyil, bizim imkanlarımız var, 100 dollara çatım neftin qiyməti. Cərimə hesabına xalqdan bu pulu alıb büdcəni doldurmaq, yalnızca publik hüquqi şəxsləri saxlamaq lazım deyil.